Deməli dəyərli izləyicilərimiz, hər birinizin, hər vaxtınız xeyir olsun. Burada quş bazarı. Bunlar sırf özümə aiddirlər. 5 manatdan 10 manata kimi. Buradakılar ağ göz qaradım deyir ki, çürtdülər. Qızıqın heykətdir. Mayastorda da düzdür 25 manat. Yəni İran quşumuz var belə heykə. Qırmızı əkbər, ağ qurub, çil kimi. 20 manat. 3 belə dinliklərim var. Qara yahu, əkbər ağbaş. Əkbər ağbaş da döyüldü, daha doğrusu. 15 manat. 0.50 567 9525 əlaqə nömrəmiz. Buraya qardaş, bazar olsun. Aşağıdan yuxarı. Olsun, 5 manatdan 15 manata kimi. 5 manatdan 15 manata kimi. Maşallah olsun. Bazar olsun qardaşım. Bu pavinlər neçə ədədə? Pavin 1-15 manat. Bir dənəsi 15 manat. Bizim çəkilişlə gəlsə, üstünə 25 manat versələr, verərsən? 20 Allah razı olsun. Bizim çəkilişlə gələn olsa 20-yə də verər. Super pavilinlərdir. 2, 3, 4. 4 dənə pavilindir. İşte erkək kisimaya. Gəl buraya, əsas buradadır. Pakistanlılar. Pakistanlılar 20 manat. Bir dənəsi 20 manatdır. Bak, 2 dənə mayadır, bir dənəsi 20 manatdır. Deməli. Bu mayadır. Bu mayadır. İkisi mayadır, bir erkəkdir. Mayaları belə toranı dələnin yeri 20 manatdır. Sən çəkilişlə gələn 15 manat. Mənim çəkilişimlə gələn olsa 20 manat. Yox, sən çəkilişlə 15 manat. 15 manat, hə? 15 manat tutulsun, satarım. Yəni tək-tək 15 manat. Mənim çəkilişimlə gələn olsa 15 manat. Bə yaxşı, buranın tutu olanı var mı Pakistanlıların? Bax, bundan bu tutdur. İkisi bir tutdur. Olam ki, gözəl qardaş, mən çəkilişimlə gəlsələr 25 manat da tutur. Yəni bazarda 20-yə verəsi olsa, yəni yaxın bölgə, uzaq bölgə fərqi var bunların? Fərq yox. Bir dən bir izləyicilərimiz. Sarının da tutuşuna cavab deyək. Sarının da tutuşuna cavab deyəkdir. 10 manat. Bir dən bir izləyicimiz zəhv vursub desə ki, onları yaxın bölgə olsa göndərə bilərsən. Göndərə. Sən sahədən göndərərsən. Allah razı olsun qardaşım. İnşallah. Sən bizə bir dənə nömrə de. 55 055 632 632 2977 WhatsApp aktifdir. WhatsApp aktifdir. Ancaq zəhlə. Allah bazarını versin qardaşım. Asını 30 manat. Bir dənə ağ var ortada. Qarab olmayanı. Onu da çıxartıram, heç bilinmə çıxartmamışam. Bir nəfsə də. Yəni quyruğunun bir dənə qırağında ağı var. Qırağında deyil, ortasındadır. 30 manat. Allah bazarını versin qardaşım. Var mı insanlar? Şeyh baba bazar olsun. Allah ömür versin sizə. Kimin də ata? Kimin? Əmirxan gəlin. Əmxan bazar olsun. Quşlar kimin nətə? Bizim də qardaş. Bazarınız olsun. Sağ ol qadan abi. Aşağıdan yuxarı quşların qiyməti. 5-dən 15-ə qədər. Süleyman qardaş. Salamünaleyküm. Aleyküm. Azərbaycanla qıraqda yaşayan qardaşlarımıza da eşq olsun. İçirdim tutulursan şölə. Yox. Bizim Şəmkirdən izləyicilərimiz çoxdur. Təbriz qardaş var orada. San Petersburg'un adı oradadır. Zagorski'de. Zagorski oblast. Zagorski oblast. Allah ömür versin abinle. Azerbaycan'ın qıraqda yaşayan qardaş balacanımızın her birinə eşq olsun. Gözəl qardaş. Sağ. Bazar olsun. Canım bir bala. Aşağıdan yuxarı. 5-dən 15-ə. 5-dən 15-ə. Bildiyin nə var hətta burada? Yalandan nə? Real alıb satanısınız. Bəli. Kiş adamsız. Koşuna gəli seç götü qaqa. Yalandan nə deyim? Boş Setka. Sağ ol ağa. Allah səni var. Babu Setka, gözəl qardaş. Babla kimin nətə? Gözəl qardaş, bir zəhmət olmasa.
Qadan alıram. 5-dən 10 manata kimi. 5-dən 10 manata kimi. Hara quşlar da bunlar? Samıq çolar. Maşallah olsun. Yetişdiniz ha torpaq. 12-13 tükür. Bakırlar əsgərəti deyirlər ki, yerli quşlarımız 12-13 tükür. Bakırların. Amma Cəncənin 12-13 tükürləri sahibi. Bildiğin kuş var mı hatta burada? Mesela sen hasıl aldın? Akçakiller. Akçakiller. Ne kadar var hatta? 4 saat 5 saat. Olar süt olar yerdin ki çok çok. Yok. Tek tek direk. Ne şey diyorsun hatta? Onlar 5 manattan. 5 manattan mı? Nömrə deyə bilərsən hətta? 055 461 56 37 Allah xeyri bazar versin qardaşım. Bazarınız olsun. Sən gözəl qardaş, bunlara görə bizə bir nömrə dedə. 055 055 878 3476 3476 Qeydi bazan olsun. Qadan alım, Allah sən var. Vaxta vaxtlıqdır. Bəli. 24 saat qulluğundasan, nə izləyirəm? Bəli. Allah ömür versin. Sən də Allah canına sağlıq versin, bu şərait yaradsan. Qadan alıram. Allah mənim yox. Bazar rəhbərinin canına sağlıq versin ki, bizim üçün belə şərait yaradıb. Qırmızı çilek almışdım. Allah özünüzü versin, qardaşım. Qadan alıram, çox sağ olun. Neçə dəsə quşlarım? 4 dənəsi 5 manat. 4 dənəsi 5 manat. İndirim də. Elə birini alsan üçün hədiyyə. Gün bazar ağır bazar olduğu üçün də, belə suyuq olduğu üçün. Birini alsan üçün hədiyyə. Bir alana üçün hədiyyə ilə 5 manat. Öz quşlarınız da? Hə. Hara quşlarınız da? Gülüstan. Nömrə deyə bilərsən bu oraya görə? 077 347 37 37 03 Allah pazarını versin hətə qadana. Görüm yaz, bu nə quşlardır? Qardaşım, bazar olsun. Har etdin. Zaman aşağıdan yuxarı qiymətlər dedin hətə qadana. Baka 100 mahtan başlayır, 50 mat, 40 mat, 30 mat, 20 mat, 5 mat, 10 mat, her kıymet. 5'den 100 mata kimi. Vale. Böyle diye de. Ben mesela burada bir tane sarıbon ak kuyruk gördüm. Sarıbon ak kuyruk, o ne dedi? 30 mana. Maşallah. Onu niye yoktu bu? Muayesin onu muayeneyle. Onu seçtim. Alsan razı. Qara quruq kimi olan mı? Qırmızı. Bax bu qırmızı bu neçə? Ona bir dənə moya verirəm. Ay tamam bu qırmızı neçə neçə deyəsən mən? Neçə? Nə? Kaçılı qırmızı var? 100 mola. Tamam bizə bir dənə nömrə deyə bilərsən? Babalar da satdırdı zaman. Ay zaman. Hep balalarımızdan 15 maaş verirler demiyorum. Ne vereyim ben? Altan ete deyelim 25 maaş. Demek ki burası Gəncənin kuş pazarıdır. Değerli izleyicilerimiz. Sizlerden de karşımıza çıkıp videolarımızdan beğenirsiniz. Hava şəraiti uygun olmadığı için çok video çekebilmirik. Üzül ve hesap edeyim. Çok su yoktu. Dondu. Marozdu. Akşam da qar şəraiti olub deyən ona göre de. Ola bilsin ki yoktu ya bazandan videolarımız olmadı. Dostum. Hay dostum. Hacı. Bunlar ne çadırsın? Onların biri 7 manat, 8 manat, 10 manat. Bir 7-8 manat. Nömrə deyə bilərsiniz ata bunlara görə. Niyə demirik? Dedə zəhmət. Ay, bir dənə nömrəni dedə ana. Bilim sənin nömrəsi. Elim ay, bir dənə nömrəni de. Dedə ana. 050 650 648 41 96. Qaraçılar. Allah bacanızı versin. Qaraçılar quşlar. Ağa getdi, ağa qaşı o qarıyla. Onu çıxırır, o qaçırır. Günlər quş bacandan bu qədər dəyərli izləyirlər.
Allah'ın razı olsun. Pazar versin. Sok.